Burada iki berabersizliğimiz var. Birinci de x üstü gel 2'nin 2x'den küçük beraber olduğu değildir. Burada olan açık ve nöşeye rengi olan değil ise 3x üstü gel 4'ün 5x'den büyük olduğu değildir. Burada 4 adedimiz var. Ve bu videoda etmek istediğim bu 4 adetten hangisinin bu berabersizliği ödediğini tapmaqdır. Sizi bu videonu saxlamağa ve meseleni halletmeye davet edirəm. 0 bu meselenin hallidir. O bu şartı ödeyir ya da bu şartı. İsteyirəm ki, həmin 4 ədədi bərabərsizlikdə yoxlayasınız. Düşünürəm ki, buna cəhd etdiniz. Gəlin bir yer edək. Əgər bu ifadəyə 0 qoymalı olsaq, onda x-in yerinə həmin qiyməti qoymalıyıq. Deməli, 0 üstəgəl 2 kiçik bərabər olmalıdır. 2 vur 0-dan. Bu doğrudur. Sol tərəfdə 2 sıfıra kiçik bərabər olmalıdır. Bu doğrudur mu? 2 sıfıra kiçik bərabərdir. Xeyr, 2 sıfırdan böyükdür. Bu doğru olmayacaq. Bu tənliyin sol tərəfinə uyğun gəlmir. Gəlin bu tənlikdə yoxlayaq. Bu şərti ödəməsi üçün 3 dəfə 0 üstə gəl 4 5 dəfə 0-dan böyük olmalıdır. 3 dəfə 0 sadəcə 0-a bərabərdir. 5 dəfə 0 da 0-dır. 4 0-dan böyük olmalıdır. Bu doğrudur və şərtimizə uyğun gəlir. 0 bu ifadəmizin şərtinə uyğun gəlir. Gəlin 1-i yoxlayaq. Bu şərti ödəməsi üçün 1 üstə gəl 2 kiçik bərabər olmalıdır 2-yə. 1 üstə gəl 2 3-ə bərabərdir. 3 2-yə kiçik bərabərdir. Xeyr, 3 2-dən böyükdür. Bu bərabərsizliyin sol tərəfini ödəmir. Bəs bərabərsizliyin sağ tərəfini necə? 3 dəfə 1 üstə gəl 4 5 dəfə 1-dən böyük olmalıdır. 3 dəfə 1 3-dür. Üstə gəl 4 7. 7 5-dən böyükdür. Deməli bu doğrudur. Həm 0, həm də 1 3x üstə gəl 4 böyükdür 5x bərabərsizliyini ödəyir. Heç biri x üstə gəl 2 2x-dən kiçikdir bərabərdir şərtini ödəmir. Gəlin 2-yə baxaq. Bilirəm biraz qarışıq olur, amma onların hamısını eyni rəngdə edəcəm. Gəlin burada 2-ni yoxlayaq. 2 üstə gəl 2 2 dəfə 2-yə kiçik bərabər olmalıdır. 4 4-dən kiçik bərabər olmalıdır. Deməli 4 4-ə bərabərdir və şərti ödəməsi üçün kiçik bərabər olmalıdır. Bu bərabərsizliyi ödəyir. Bəs bu bənövşəyə bərabərsizlik necə? Gəlin baxaq. 3 dəfə 2 üstə gəl 4 5 dəfə 2-yə böyük bərabər olmalıdır. 3 dəfə 2 6-dır. Üstə gəl 4 10-dir. Bu 10-dan böyük olmalıdır. 10 10-a bərabərdir. 10-dan böyük deyil. Bu bərabərsizliyi ödəmir. Əgər böyük bərabər olsaydı, onda ödəyərdi. Amma 10 10-dan böyük deyil. Əgər böyük bərabər olsaydı, ödəyərdi. Çünki 10 10-a bərabərdir. 2 sol tərəfi ödəyir, amma sağ tərəfi yox. Gəlin 5-i yoxlayaq. 5 üstə gəl 2, 2 dəfə 5-dən kiçik bərabər olmalıdır. Hər dəfə x gördüyümüzdə onu 5-nə əvəz edirik. 7 rəqəmi 10-dan kiçik bərabər olmalıdır. Bu tamamilə doğrudur. 7 10-dan kiçikdir. Bu kiçik bərabərdir şərtini ödəyir. 5 bu şərtə uyğun gəlir. Və bu dəqiqə edirsiniz ki, bərabərsizliyi çox ədəd ödəyə bilər. Amma bəzən ola bilər ki, heç bir ədəd ödəməsin. Biz sadəcə bir neçə ədədi yoxlayırıq. Soldakı üçün 0 və 1 uyğun deyil. 2 və 5 isə uyğundur. Sağdakı üçün 0 və 1 uyğundur. 2 isə yox. Gəlin 5-ə baxaq. 5-in şərtimizi ödəməsi üçün 3 dəfə x olmalıdır. Biz indi x-in yerinə 5 qoyacağıq. 3 dəfə 5, üstə gəl 4 dəfə 5, 5-dən böyük olmalıdır. 3 dəfə 5, 15-dir. 15 üstə gəl 4, 19 edir. 19 isə 25-dən böyük deyil. Deməli 5 buradakı şərtə uyğun gəlmir. Ümid edirəm ki, başa düşdünüz.